Bu yaxınlarda atasını itirən müğənni Agün Mahmudovadan xəbər var. Sənətçi sosial media hesabında atasının məzarı üstündə foto paylaşıb. O paylaşımına 40 gün necə tez keçdi, sənsiz çox darıxıram, nur üzlü atam, döyünən ürəyim, Allah sənə rəhmət eləsin. Sən mənim üçün ölmədin ki, sən həmişə mənim yanımda, canımda, əqlimdə, ruhumda qalacaqsan. Nə yaxşı ki, mənim atam sən olmuşsan, mənim qürurum, mənim döyünən ürəyim, varlığım atam sözlərini yazıb. İzləyicilər ona səbir, atasına isə rəhmət diləyib. Həmin fotoları təqdim edirik, buyurun izləyin.